Salam, əziz tələbələr. Mən Bakı Dövlət Rabitə və Nəqliyyat Kollecinin tarix müəlliməsi Quliyeva Səidə. Bugün sizinlə ümumi tarix fənnindən keçəcəyimiz yeni mövzumuz Rusiya, yəni SSR 2-ci Dünya Müharibəsindən sonraki dövrdə mövzusudur. Bildiyimiz kimi Rusiya 2-ci Dünya Müharibəsində qalib dövlət kimi çıxmışdı. Yəni Rusiya SSR dövləti ABŞ'dan sonra ikinci böyük dövlətə çevrilmişdi. Buna səbəb müharibədən qalib çıxmasıydı. Məsələ Almaniyanın məğlubiyyətə uğradıb, Almaniyanın Reichstagına qələbə bayrağını sancan dövlət də məsələ SSR-nin özü olmuşdu. SSR üçün ikinci dünya müharibəsi böyük vətən müharibəsi adlandırılır və böyük vətən müharibəsini onlar 41-45 deyə səciyyələndirirlər. Amma bildiyimiz kimi, Dünya Müharibəsi 1939-cu il sentyabr ayının 1-də başlamış və 1945-ci il sentyabr ayının 2-sində Yaponiyanın təslim olması ilə isə bitmişdi. Lakin Almaniya hökuməti Rusiya torpaqlarına, SSR torpaqlarına məhz 41-ci ildə daxil olduğuna görə, məhz 41-ci ildə SSR torpağına Almaniya tərəfindən hücum olunduğuna görə SSR-i bu müharibəni Böyük Vətən müharibəsi kimi qiymətləndirir və 1941-45 kimi də qiymətləndirilmişdir. Və Dünya müharibəsi bitdikdən sonra gedən proseslər dönəmində Rusiyada hakimiyyət yenə də Yosif Stalin əlində idi. Yosif Stalin yenə də Rus hökumətinin başındaydı. Və həmin dövrlərdə SSR-nin rəhbərlik etməsi, rəhbərliyində əsasən Yosif Stalin siyasəti daha da ağırlaşmışdı. Belə ki, Yosif Stalin 1930-cu illərdə etmiş olduğu represiyaları 1948-53-cü illərdə də etmişdi. Belə ki, o artıq Rusiyanın həm iqtisadi, həm də siyasi cəhətdən daha da möhkəmləndirmək istəyirdi. Hətta 1947-ci ildə o pul islahatı keçirir, bəli, talon sistemini ləğv eləyir. Bu, bəzən də belə desə, həmin dövrdə Rusiyanın iqtisadi cəhətdən dirçəlməsi məqsədi ilə idi. Lakin 1948-1853-cü illərdəki etmiş olduğu kütləvi represiyalar və mühacirlik dövrü də məsələn də Stalin adı ilə bağlıdır və Rusiyanın 40-50-ci illər prosesinə gətirib çıxışmışdır. Lakin Stalinin nəinki öz xalqına, həmçinin öz torpaqlarında yaşayan, zamanında özünə tabi etdiyi, müstəmləkəsi ana keçirilmiş olduğu dövlətlərə, millətlərə qarşı da bu siyasət davam etdirməkdə idi. Demək olar ki, onun öz millətindən olmayanları etmiş olduqları, öz xalqın etmiş olduqlarından daha qəddarca həyata keçirilirdi. Belə ki, 1947-ci ildə Azərbaycan haqqında da bir qərar verilir. Belə ki, Cənubi Qafqazın əsas gəlir mənbəyi məhz SSR üçün Azərbaycan idi və həmin dövrdə hər zaman rusların sadiq qulu olan ermənilərin mənafeyi ilə bağlı qanunlar da qəbul edilmişdi və həmin qanunlardan biri də 1947-ci ildə oldu və 47-ci il qərarına əsasən Azərbaycanın, Qərbi Azərbaycan torpağında yaşayan Azərbaycanların, soydaşlarımızın öz doğma yurtlarından deportasiya edilərək Azərbaycanın digər Aran rayonlarına köçürülməsi haqqında qərar verilməsidir. Və 47-də qanun verilir, qanun 1948-1953-cü illərdə isə həyata keçirilir. Və bu, Azərbaycan xalqına qarşı birinci deportasiya dövrü kimi də qiymətləndirilir. İkinci belə bir deportasiya dövrü isə 1988-1991-ci illərdə olur. Yəni, artıq SSR-in dağılması dönəmində də Qərbi Azərbaycanın tamamilə Azərbaycanların əlindən alınıb ermənilərə verilməsi prosesi də SSR-in son dövründə tamamilə tamamlanmış olur. Və odur ki, minlərlə Azərbaycanlımız, soydaşımız indi hal-hazırda da öz dədə-baba torpaqlarına qayıda bilmirlər. Həmin torpaqlar hal-hazırda erməni torpağı kimi də qiymətləndirilir. Bunu xüsusilə qeyd etməliyik. Baxmayaraq ki, mövzumuz Rusiya mövzusudur, amma bu da Rusiyanın 1948-1953-cü ildə siyasət dövrünə düşdüyünə görə mən bunu deməyə məcburam. Bundan əlavə, baxaq görək, kütləvi represiyalarda başqa nələr baş verdi. Belə ki, müharibədən sağ qayıtmış, zamanında əsir düşmüş, sağ qayıtmış insanlara qarşı da Stalin heç də, belə deyək də, ürək
dolusu qarşılamadı, heç deyək onları qucaq açmadı. Əksinə, onların çoxunu vətən xaini adlandıraraq ölkədən kənara mühacir həyatı yaşamağa məcbur etdi. Ömürlərinin sonlarına qədər həmin insanlar heç vətənlərinə qayıda bilmədilər və mühacir həyatı da məhz Stalinin məhz bu siyasətləri, bu işlər nəticəsində olmuşdu. Stalin bu siyasətləri uzun çəkmir. 1953-cü ildə Stalin mart ayının 5-də vəfat edir. Və martın 5-də vəfat etdikdən sonra Rusiya rəhbərinin, SSR rəhbərliyinə yeni bir şəxs gəlir. Bu həmin şəxs Xruşov idi. Xruşov tam şəkildə hakimiyyəti ələ alır. Bəli, Stalin ölümündən sonra Xruşova qədər ikili bir siyasət olur. İki hakimiyyətli, iki nəfərin birləşib bir dövləti idarə etmə halı yaranır. Amma bu uzun çəkmir. Çünki Xruşov tam şəkildə hakimiyyəti ələ alır. Beriyanı tamamilə aradan qaldırır və bütün hakimiyyəti əlində cəmləşdirir. Və o 64-cü ilə qədər vəzifədə qalır. Vəzifədə qaldığı dövrdə onun dövrü mülayimləşmə dövrü adlandırılır. Xruşov tamamilə Stalin siyasətinə qarşı bir siyasət həyata keçirir. Onun dövrünü, yəni Stalinin dövrünü, şəxsiyyətə pərəstiş dövrünü tamamilə pisləmişdir. Hətta Stalin etmədiklərini Xruşov edir. Belə ki, ilk dəfə olaraq bütün ölkə ərazisində kolxozçulara pasport verir, pasport verilməsi ilə bağlı qərar verir. Hansı ki, ilk dəfə Rusiyada pasportlaşma sistemini keçirmişdir 1932-ci ildə. Lakin kəndlilər, kolxozçular bu pasport sistemindən kənarda qalmışdı. Onlara pasport verilmirdi. Məqsəd nə idi? Məqsəd həmin o kolxozçuların yaşadıqları ərazilərə təhkim olunması məsələsi idi. Bunu Stalin etmişdi. Amma Xruşov tamamilə bu siyasəti dəyişir. Onlara pasport verir. Və həmçinin həmin dövrdə, yəni 1959-cu ildə isə ölkə ərazisində pensiya sistemini tətbiq etməyə başlayır. Artıq insanlara pensiya da verilir. Yəni müəyyən yaş müddətini keçən insanlara pensiyanın verilməsi də məhz Xruşovun dövründə olmuşdur. Və daha bir məsələyə toxuna, SSR 1959-cu ildə, yəni SSR rəhbəri olan Xruşov ilk dəfə olaraq ABŞ-a səyahət edir. Və bu da beynəlxalq aləmdə böyük bir sensasiya səbəb olur. Çünki iki güclü dövlətin yaxınlaşması deməkdir. Bu da 1959-cu ildə məhz Xruşovun dövründə olmuşdur. 1964-cü ildə Xruşovdan sonra hakimiyyətə gəlir Brejnev. Brejnevin dövrü tamamilə fərqlidir. Brejnevin dövrü, Brejnevin hakimiyyətə gəlməsi ilə SSR-də mülayimləşmə xəttinə tamamilə son qoyulur. Yeni bir dönəm açılır və kadrların sabitliyi xətti irəli sürülür Brejnevin dövründə. Brejnevin dövrünü neostalinizm dövrü kimi qiymətləndirə bilərlər. Hətta onun dövrünü qızıl əsr kimi də qiymətləndirirlər. Brejnev hakimiyyətdə olduğu dövrdə ölkə ərazisində bir sıra məsələlər olur. Ən mühüm məsələlərdən biri də 1977-ci il konstitusiyasının qəbul edilməsi idi. Və 1977-ci il konstitusiyasının qəbul edilməsi ilə SSR ərazisində Komünist Partiyası yeganə partiya elan olunur. Ondan başqa digər hər hansı bir partiyanın fəaliyyətinə tamamilə qadağalar qoymuşdur. Onsuz ki, 77-yə qədər heç bir partiya mövcud ola bilməzdi. Lakin 77-ci konstitusiyası bir daha bunu təsdiqləyir. Yəni, bütün hakimiyyətdə, bütün dairələrdə yalnız və yalnız Komünist Partiyasının hakim olduğu bir daha irəli sürülürdü. Brejnevdən sonra hakimiyyətə gələn şəxslər bunlar idi. Androponov, eləcə də Çernenko. Çernenkonu əvəzləyən isə 1985-ci ildə Mixail Qarbaçov olmuşdu. Mixail Qarbaçov SSR dövrünündə belə deyək, sonuncu rəhbər olan şəxs hesab olunur. O hakimiyyətə gəldiyi dövrdə isə yeni bir xətt irəli sürür. Bu yenidən qurma və bir də sürətləndirmə konsepsiyalarını irəli sürür. Və 1987-ci ildə Rusiya ilə, yəni SSR ilə ABŞ arasında, yəni ABŞ prezidenti Ronald Reagan arasında müqavilə imzalanır. Bu, yaxın və orta mənzilli raketlərin ləğvi ilə bağlı olan bir müqavilə idi. Həmin müqavilə əsasən artıq dünya dövlətləri nüvə silahını imtina edirdilər və heç vaxt nüvə silahını istifadə etməyəcəyinə bağlı müqavilə imzalamışdılar və bunun da adımı məhz 1987-ci ildə ABŞ və SSR arasında atılmışdı. Lakin Qarbaçovun belə deyək də heç də niyyəti SSR-ni daha da irəliyə aparmaq deyildi. O SSR-ni get-gedə sanki dağıtmaq niyyətində idi. Və 1990-cı ildə o SSR-də birinci
prezident vəzifəsini təyin edən şəxs olur. Məsələ, SSR-in birinci və sonuncu prezidenti də Qarbaçov olur. Qarbaçov məzuniyyətdə olarkən SSR-in dağılma prosesi dönəmində nazirlərdən biri olan Yanayev və bir sıra nazirlə birləşərək avqust qiyamını edirlər. 1991-ci ilin avqustunda, avqustun 23-də. Lakin bu qiyam heç də uğurlu olmur. Qiyam yatırılır. Yəni SSR-in dağılmasının qarşısı alına bilmir. Və 1991-ci ilin avqustunda məsələ Qarbaçov həmin dövrdə Komünist Partiyasının buraxıldığını elan edir. Komünist Partiyası buraxılır. Və 1991-ci dekabr ayının 8-də Ukrayna, Belarusiya və Rusiya arasında Belovezhsk sazişi imzalanır. Və bununla da MDB-nin əsası qoyulur, yəni Müstəqil Dövlətlər Birliyinin əsası qoyulur, hansı ki Azərbaycan da Müstəqil Dövlətlər Birliyinin tərkibindədir, MDB-nin tərkibindədir. Və 1991-ci dekabr ayının 25-də Qarbaçovun istefa verməsi ilə isə SSR-i dağılır və bununla da 1922-ci ilin dekabrından mövcud olan SSR-i 91-ci ilin dekabrında tamamilə dağılır və onun tərkibinə daxil olan 15 ittifaq ölkəsi onun tərkibindən ayrılaraq müstəqil ölkələrə çevrilir. Həmin müstəqil ölkələrdən biri də məhz Azərbaycan idi. Bundan əlavə deyə bilərik ki, SSR dağıldıqdan sonra SSR-də bəs Rusiyada hansı proseslər baş verdi? Yəni, Rusiya həmin dövrdə yenidən SSR-ini qaytarmaq üçün tədbirlərmi gördü? Xeyr, heç də belə olmadı. SSR-i dağıldı. Yerində isə Rusiya Federasiyası yaradıldı. Və Rusiya Federasiyasının ilk prezidenti həmin dövrlərdə Yeltsin oldu. Yeltsin 99-a qədər prezident vəzifəsini həyata keçirdi. 99-cu ildə isə onun yerinə Vladimir Putin gəldi. Vladimir Putin aralıqlarla Rusiyanın prezidenti oldu və 2012-ci ildə Dmitri Medvedevin yenidən hakimiyyətdən getməsi ilə isə, yəni arada Vladimir Putindən sonra Dmitri Medvedev hakimiyyətə gəlir, yəni 2008-2012-ci ildə prezident olur, lakin 2012-ci ildə yenidən Vladimir Putin Rusiyanın prezidenti olur. Ta o gündən bugünümüzə qədər Rusiyanın prezidenti Vladimir Putindir. Və Rusiya bu dönəm dövründə yenə də dünyanın ən güclü dövlətlərindən birinə çevrilmişdir. Həm siyasi, həm də iqtisadi cəhətdən güclü bir dövlətə çevrilib. Hətta böyük yeddilikdir ki, hansı böyük yeddiliyə Rusiya daxil deyildi, yəni böyük dövlətlər sırasına daxil deyildi. Bu da onun iqtisadi və siyasi qüdrətinə bağlı məsələ idi. Məsələ, Vladimir Putinin səyi nəticəsində hal-hazırda Rusiya böyük səkkizliyin də tərkibinə daxil dövlətlərdən biridir və həqiqətən dünyada əsas söz sahiblərindən biri olan dövlətə çevrilmişdir. Bunu da Vladimir Putinin sayəsində olur deyə bilərik. Yəni bu işləri edən məhz Vladimir Putindir.